Nurlan, xoş gəlmisən. Xoş gördük. Səni Damda Mundialın 6-cı buraxılışında görməyə şadam. Bugün biz sənə xüsusi bir mövzu əhatəsində söhbətləşmək istədik. Hansı ki, təklif səndən gəldi və mənim də həqiqətən maraqlandığım bir mövzudur. Ölkəsizlik adlandırdın sən bunu. Hansı ki, öz doğulduğun, hekayəsini paylaşdığın bir yurtdan çıxırsan və deyək ki, futboldan danışırıqsa, milli komandan və yaxud da klub səviyyəsindəki komandalar uğur qazana bilmir və biz də uşaqlıqdan elə oxşar pokoleniyayıq. Yəni Türklərdə və yaxud da Avropanın aparıcı top 5 liqasından bəzi klublara azarkeşlik eləyirik. Ümumiyyətlə, sən azarkeşlik məfhumunu necə görürsən və ölkəsizlik deyəndə nəyə nəzərdə tutursan? Əzandan yaxşıdır, səsim gör. Əladır, davam elə. Yəni, duyğusallıq qatır. Demək, əslində biraz fikirləşəndə ki, azarkeşlik özümün bioqrafiyamdan necə olub, yaxud da bir başqalarına fikir verəndə necə olub. Yəni, birinci baxıram ki, yəni uşaq vaxtı olanda çalışırsan ki, güclü hardadısa onu izləməyə və yaxud da sevdiyin oyuncular hardadısa, həmin klubu, həmin ölkəni azarkeşliyini edirsən. Daha sonra yəni, kanalın adına da uyğun olaraq müəyyən bir müddətdə məndə yaranmışdı, belə sola maraq yaranmışdı. Həmin vaxtlarda yadıma gəlir ki, klublardan da belə underdogları seçmək kimi bir xasiyyət yaranmışdı. Yəni çalışırdım ki, belə axtarırdım klublardan hansı ki, belə xalqın klubudur, nə bilim kimdir, biraz daha pulu azdır. Və bunların amma mübarizdirlər, yəni mübarizə aparırlar. Bu tipli klubları tutmaq kimi bir maraq yaranmışdı. Ondan sonra o da keçdi bir müddətdən sonra gördüm ki, əslində ən çox elə kapitalistlər və underdog klublardılar. Müəyyən müddətdən sonra isə məndə belə bir şey yarandı. Xatırlayıram ki, sevdiyim futbolçuları izləmək. Yəni seçirdim özümə yaxın olan, oyununu sevdiyim futbolçu hardadısa, o klublara, o ölkələrə baxmaq kimi bir vərdiş yaranmışdı. Deyək ki, nə qədər özümüzü dünya vətəndaşı kimi görsək də, xaricə çıxanda, müxtəlif ölkələrə gedəndə istər-istəməz biz öz ölkəmizi təmsil edirik. Necə ki, digər insanlar da öz ölkələrini təmsil edirlər. Yəni, bir Braziliyalı görəndə Braziliya ilə bağlı bütün məlumatlarımız toplanır onda. Eyni zamanda da onlar da sənə qarşı eyni şey olur. Amma müəyyən bir bizdə lap əvvəllər hətta bir 10 il, 15 il qabaq gedəndə daha çox idi. Bu, indi biraz azalıb. Məlumatsızlıq var idi daha çox bizə qarşı. Nurlan, mənə maraqlıdır ki, futbol ölkəsi olmayan bir yerdə, hətta belə bir sual verim, Azərbaycan futbol ölkəsidir. Çünki Hacı futbol ölkəsidir dediyi, mən razı deyiləm bu fikirdən, amma yaxşı bir şərh almışdı ki, Azərbaycan futbolla maraqlanan ölkədir. Bu, məncə daha dəqiq cavabdır. Futbolla maraqlanan və futbol ölkəsi olmayan bir yerdən çıxanda, sənin milli komandan, klub səviyyəsində, düzdür, Qarabağın son illərdəki uğurlarını biraz qoymaq lazımdır. Və milli komandanın da, bu milli duyğuları da biraz ön plana çıxardanda, ölkəmizin mundiallarda olmaması, çempionatlarda olmaması sənə necə hiss elətdirib uşaqlıqdan bu yana? Əksik. Yəni, çünki futbol sevirsən, futbola baxırsan, çempionatlar, xüsusilə böyük çempionatları qaçırmamağa çalışırsan. Amma istəyərsən ki, özündən nəsə olsun orada ki, onu o formada təqib eləyəsən. Çünki nə qədər də mən futbolu sevirəm, mən futbolla maraqlanıram desən də, hər zaman iki ölkədən istər-istəməz, yaxud da iki klubdan istər-istəməz birinə tərəf olursan. Yəni, hansısa oyunçu səni çəkir, hansısa oyun stili səni çəkir və o tərəf əyilirsən də sən. Ona görə istəyərdim ki, yəni, xüsusilə ölkə çempionatlarında öz ölkəmin olsun və mən o motivasiya ilə baxım oyuna. Ona görə deyə bilərəm ki, yəni əksik hiss elətdirib həmişə. Çünki bunu biraz milliyyətçilik kimi də başa düşməyək. Yəni çünki axırıncı dəfə bir söhbətdə oldu, bir xaricdə bir toplantıdaydım. Birdən-birə durduq yerə mən çox vaxt çalışıram ki, kino söhbətlərin içində futbolla bağlı heç danışmayım. Çünki görmüşəm ki, bir insan kino ilə maraqlanırsa, başqa şeylərdən çox da maraqlanmır. Ona görə söhbət yarımçıq qalır. Bir mentor özü istəmədən başladı Messidən danışmağa. Messi ilə artistdir, belə də elədir. Mən də Amerikalıdır dedim ki, çempionat başlayır, Amerikada olacaq, öz ev sahibidir. Necə fikirləşirsən, nə ola bilər?
dedim mən milliyyətçi deyiləm ki, Amerika məni maraqlandırmır. Yəni burdan bir milliyyətçilik hissinə gəlmək çox mənə maraqlı gəlir də. Yəni niyə bu milliyyətçi hisslə baxılsın ki? Yəni necə Nədir ki bəs o duyğu? çünki necə ki musiqin, nə bilim, filmlərin, sənin hətta vətəndaşların ölkə xaricində səni təmsil eləyirsə, futbolun da səni təmsil eləyir bir şəkildə. Yəni bayaq da dedim, yəni istər-istəməz sən necə ki özünü dünya vətəndaşı saysan belə fərqi yoxdur. Yəni ölkədən çıxanda sən bir ölkəni təmsil eləyirsən. Hətta vətəndaşlıqdan çıxsan belə əvvəlki vətəndaşlıqdan çıxmış olursan da. Yəni o ölkənin bir şəkildə səndə var. Yəni burada doğulmusan, Ciddi burada parçandır. böyümüsən. Burada da doğulmusan, burada böyümüsən, istiliyin var buna qarşı. Yəni sən də bəlkə də qarşılaşmısan. Yəni xaricdə gəzirsən, müəyyən bir obrazlar görürsən, bunlar çox da səndə bir hekayə vermir. Amma burada istənilən bir adamı görək bizdə müəyyən bir şey yaradacaq. Yəni bunun ətrafında fikirləşirik ki, məsələn Rus, yaşlı bir Rusdursa, hə bu yəqin ki Sovet vaxtında gəlib, əvvəl zavodda işləyib filan, nəsə bir şey qurulacaq bizdə. Bu danılmaz faktdır ki, biz buralıyıq, buranın hekayəsinə bağlıyıq və ona görə də yəni futbolu da eyni zamanda, futbol da bir hekayədir yəni. Yadıma gəlir ki, 2014-cü il idi, mən Macaristanda oxuyurdum və şeyin əziyyətini çəkirdim yəni. Salam filan kəs, hardansan filan ölkədən, mənim üçün məlumat okeydir. Sən hardansan Azərbaycan, where is it? Şimdi izah eləyirsən. Rusiya, İran, Xəzər dənizi, burada bir dənə ölkə var. Belə bir məlumat verirsən. Bu mənə hər dəfə belə ağırlı gəlirdi. Danışıram, bu 2014-cü illər idi. Bir dəfə bir məkanda ilk dəfə oldu ki, həmin müddətdə mən Azərbaycan dedim və bu ikinci sual vermədi. Çox maraqlı gəldi. Dedim, sual verməyəcəksən, haradır o? Dedi, yox, tanıyıram. Dedim, hardan tanıyırsan? Dedi ki, mən Saint-Étienne-liyəm. Həmin vaxtda da Qarabağın oyunu vardı və Qarabağ udmuşdu. Və dedi ki, Qarabağ udub bizi. Belə gedə bilmədik. Biz çox ümidliydik klubumuzdan. Həmin gün xatırlayıram, Facebookun hələ məşhur vaxtları idi. Facebookda Qurban Qurbanova təq eləyib təşəkkür eləmişdim ki, ilk dəfə ölkəmi təzədən kiməsə izah eləməli olmadım. Tanıdılar. Ondan sonra da bir nəfər başqası var idi. O da Avroviziya ilə tanıdı. Dedi ki, bacım Bakıdakı Avroviziyaya qatılıb, tanıyıram Bakı haqqında çox danışıb belə. Təbii ki, mən əslində bakalavr təhsilliyim, siyasət üzrə idi və mən deyək ki, soft power, yumşaq güc, Joseph Nye, neoliberalizm, bununla bağlı məlumatlarım var idi yəni belə. Nə olduğunu bilirdim. Yəni onun təsirinin necə güclü olduğunu, yumşaq gücün təsirinin necə güclü olduğunu oxumuşdum, bilirdim. Amma praktik şəkildə orada ilk dəfə gördüm mən ki, heç bir şey eləmirsən, amma müəyyən bir futbolla, musiqi ilə, konsertlərlə, başqa bir şeylə ölkən haqqında artıq müəyyən bir təsəvvürə sahib olur insanlar. Və mən həqiqətən o hadisədən sonra futbolun necə sənin ölkənin də təmsil elədiyini aşkar şəkildə gördüm mən o məsələdən sonra. Və ondan sonra həqiqətən də çox istəyirdim ki, klublar olsun, ölkənin özü olsun, hər dəfə güclü olsun və istənilən mundiallar olsun, klub çempionatlar olsun, güclü şəkildə təmsil olunmaq. Çünki həmin halda qürurlu şəkildə filan ölkədəyəm, filan klubdayım demək şansın daha çox artır. Amma təəssüf ki, ölkəmizlə bağlı uzun müddətdir, ölkə futbolumuzla bağlı eyni şeyi demək olmur. Müxtəlif çempionatlara qatıla bilmirik. Buna görə də nə yaranır bizdə? Futbol sevgisi də var olduğu üçün içimizdə onu bir şəkildə başqa bir yerə kanallaşdırırıq və başqa ölkələrə tutmalı oluruq. Bu isə məndə həmişə belə uzaq qalıb məndə. Yəni onu heç cür özümə yaxın hiss eləyə bilməmişəm ki, hansısa ölkəni tuta bilim. Yad hiss eləyirsən başqa bir ölkəyə qarşı. Klubda yenə bir şəkildə başa düşə bilirəm. Yəni sevdiyim futbolçular var, nə bilim, yaxın hiss edirsən o klubu özünə tuta bilirsən. Amma əslində klubda belə müəyyən bir yadlığı hiss eləyirəm. Yadıma gəlir, hətta bir ara bunun üzərində fikirləşmişdim, demişdim ki, insanlar sevdikləri klubların ölkələrində yaşamalıdırlar. Mən məsələn həmişə Sorrentinonu qısqanacam yəqin ki. Napoliyə görə. Çünki öz şəhərinə qayıdır və film çəkir hansısa dövrlərdə və çox materialı var. Futbolu var, dənizi var, şəhəri var, hər şey var və xüsusilə fikir versənsə futbol həmişə öz yerini tapır da onun filmlərində, Hand of God-da, Partenopda. Hətta Partenopa baxandan sonra belə bir fikir gəlmişdi mənə ki, o Napolinin qələbəsi ilə bağlı
seriyanı almağı ilə bağlı film çəkmək istəyirmiş. Çempionluq Partenopanı qurub onun ətrafında. Onun əsas Elə vermək son səhnə istədiyi əslində çox oxşayır bu dediyi və o nəyə? qadın ətrafında o azərkeşlərin axışması falan, mavi, ağ rəngə boyanması şəhərin falan. O sondan əvvəlki səhnə idi, ya son səhnə idi xatırlamıram. Yəni və o əvvəl də o sənədli film detalları ki, o həqiqətən azərkeşlərin sevinci, şəhərə yayılmağı. Sanki məndə elə təəssürat var idi ki, o illərlə də Napolinin qələbəsini gözləyirdi və onun filmini çəkmək istəyirdi. Onu digər şeylər onun ətrafına düzdü. Orada çox xüsusi bir sinematografi qan var. Mən əminəm ki, hiss eləmirsən. Maradona şəhərə gələndəki anı var. Bu qırmızıda gözləyirlər. Və qardaşlar şoka girir ki, bütün şəhər də, küçə də dayanır ki, Maradona gəlib şəhərə. Yəni o vaxta qədər filmin daxilində də bir atası tərəfindən dilləndirilən belə heç kim inanmır da Maradona durub gələcəyi Napoliyə falan, amma əla hiss elətdirib filmdə o duyğunu. Hə. Yəni Hand of God'da deyirsən, yəni dövrə salanda da bir hekayəsi olur, müasir dövrə də salanda da bir hekayəsi olur futbolla bağlı və bu o rahatlığını, o əlində olan o bazanı həmişə mən qibtə ilə baxıram da yəni ona. Məndə necə olur? Məsələn mən futbolla bağlı qısa metraj bir film çəkdim, Erşənistlər. Yəni mən 2002-ci ilə qayıtdım həmin dövrlə bağlı film çəkməyə başladım. Çünki mən futbol, kino ən sevdiyim iki şeydir. Yəni bir araya gətirmək olur, double sevgi olur da mənim üçün. Belə bir şey olur. Məsələn, yenə öz ölkəmizlə bağlı bir detaldan istifadə edə bilmirdim. Yəni məcbur idim Türkiyə, Braziliya bu məsələlərlə bağlı olsun film. Bu sayədə də belə oldu ki, uşaq ata hekayəsi və uşağın azərkeşlik elədiyi Braziliya güclüdür. Atanın isə milliyyətçi ruhla Türkiyəni dəstəkləməyi və onlar arasındakı mübarizə. Belə bir şey ortaya çıxmışdı. Və mən bu filmini Krakovda, Polşada təqdimatını eləyəndə moderatorun birinci sualı oldu ki, sən Azərbaycanlısan, niyə görə orada Türkiyə bayrağı var, niyə Türkiyəni azərkeşlik edirsən? Çatmır. Və əlbəttə çatmır. Yəni mən məcbur olub orada izah eləməli oluram ki, Azərbaycan futbolu zəifdir, amma biz futbolu çox sevirik. Ona görə biz də istəyirik ki, kimsə orada dəstəkləyək və bu da bölünürük. Kimsə İtaliyanı tutur, kimsə Braziliyanı tutur. Həmin dövrdə də filan səbəbə görə, bu idi filan səbəbə görə Türkiyə idi və təzən Türkiyənin Azərbaycanın yaxınlığını izah edirsən, kültürel, niyə görə ölkə orta yaşlıları Türkiyəni sevirdilər, həmin dövrdə Türkiyəni dəstəkləyirdilər. Bu izah da belə ağrılı idi əslində oradakı. Yəni məcbursan niyə görə oradakı Türkiyə bayrağı, Türkiyə dəstəyini, Türkiyə azərkeşliyini oradakı izləyicilərə izah eləməli olmuşdu. Elementar Gürcüstan sonuncu Avropa çempionatı 2024-də qatılandan sonra ölkəyə daha çox maraq, daha çox reklam baxış bucağı da olsa, belə insanlar oradan fərq edirlər. Ona görə bayaq qeyd etdiyimiz kimi futbolun xüsusi özünü tanıtma gücü, ölkəni də ön plana çıxartma gücünü hiss eləmək olur. Gürcüstan deyəndə ağlıma bir şey gəldi. Berlində idim, Berlin Film Festivalı vaxtında idi və Gürcü bir qrupla birlikdə idik və bunlar dedilər ki, Kvaran oyunu var, gedirik ora baxmağa. Getdim ki, bir pub tutublar, müəyyən bir hissəsini. Bütün gürcülər toplaşıblar, Kvaranın PSG-dəki hansısa oyununa baxırlar. Orada hətta bir fikirləşmişdim ki, ölkə olaraq, klub olaraq kənara qoysan, bir oyunçu belə bizi xilas eləyə bilər. Yəni ona azərkeşlik eləməyimiz belə bəlkə bizə bəs eləyər ki, biz səbəbimiz olar da o klubu azərkeşlik eləmək üçün. Kvara da buralardan çıxıb da belə izah getmək. Atası Şəmkirdə oynayırdı, yox? Şəmkirdə oynayıb deyəsən. Bizimkilər isə gedir orada atası üçün darıxır. Bizimkilər isə gedib orada deyir ki, vətən və ata üçün darıxıram. Kim demişdi öyle? Kamran. Portugaliyada oynadı. Azərkeşlik məsələsində mənim son zamanlarda tapıntım budur ki, yəni bir hekayəsi olan bir şeyi izləmək. Yəni tapıram və onu izləyirəm və mənim üçün də buradakı bir hekayə, bu çempionatdakı hekayə o idi ki, sonuncuda Messi almışdı və bu çempionatda Ronaldo alsın və bu tamamlansın. Çünki bizə həqiqətən də gənclik dövrümüzdən etibarən bizə çox yaxşı mübarizə, çox yaxşı futbol izlətdilər 2 nəfər və ikisinin də haqqı olduğunu düşünürdüm və bu çempionatda da artıq Messi aldığı üçün Ronaldo'nu almanı çox istəyirdim. Portuqaliyaya gəldikdə isə əslində Portuqaliyanın xüsusilə orta oyunçulara, orta mövqedə olan oyunçularına baxanda mən çox şey gözləyirdim həqiqətən. Vitinha'dan, Neves'dən, Bruno'dan. Çünki bəlkə də digər ölkələri müqayisə edəndə görə bilərik ki, hətta bəlkə ən yaxşıları saya bilərik də. Amma praktikada gördük ki, eyni nəticə vermədi və mən xüsusilə
Bruno, Neves, Vitinha kimi oyunçuları qınayıram Ronaldodansa. Əlbəttə Ronaldo 90 dəqiqə oynamaya da bilərdi, sonradan da girə bilərdi, dəyişdirə bilərdi, mümkündür. Və qatılıram ki, əvvəlki kimi deyil, ağırlaşıb, o hücum elementləri qalmayıb onda. Amma yəni məncə o formada da əvvəlki kimi oynamayıb da faydalı ola bilərdi. Sadəcə oyunu ona görə oynamaq lazım idi də. Neçə də oyundan sonra da neçə video xülasələrə, hətta oyunun içində də bunu görə bilirdim. Daha sonra da neçə xarici xülasələr də gördüm, icmalı da gördüm ki, yəni xüsusilə top Brunoya və yaxud da Vitinha'ya, Brunoya gələndə Ronaldo açılsa belə ona uyğun paslar atılmır. Amma digər oyunçular gələndə ona həmin mövqedə olan futbolçuya atırlar oyunu və mümkündür bunu eləmək və amma Ronaldoya xüsusilə bunu atmırdılar o ötürmələri. Çox maraqlıdır, bilmirəm səbəbini. Yəni bu qədər münasibəti ola bilər insanların arasındakı münasibəti Ronaldoya qarşı, yəni izləyicilərdə də bu birmənalı deyil də, yəni lovğa olduğu üçün, nə bilim belə sevilməyən xarakteri var. Futbolçular arasında da belə bir nüans ola bilər. Amma əslində xatırlasaq ki, nə bilim məhəllə futbolundan özümüzü də xatırlasaq, yəni dava elədiyimiz bir uşaq ola bilərdi. Amma oyunun içində bunu biz yaddan çıxardırdıq da. Yəni oyunun içində o ötürmə olsun, boşdursa onu ötürürdük. Yəni o dava qırğın. Hətta danışmırdıq oyunun içində bir-birimizdən, amma topla danışırdıq da. Yəni o futbol ölmürdü o arada. Yəni bundan olduğunu düşünmürəm. Yəni əgər bu səbəbdəndirsə, xarakterini sevmirlər deyə onu oynatmırlardısa, bu heç bağışlanan bir şey deyil. Baş məşqçi problemi olduğunu düşünürəm. Çünki baş məşqçinin seçiminin ümumiyyətlə Portuqaliya gələndə səhv olduğunu düşünürdüm. Çünki əslində mən yox, çoxları da yazır ki, yəni Belçikanın da qızıl nəslini yox elədi, onu bir yerə çıxarda bilmədi deyə qınayanlar var da məşqçini və millidə böyük bir uğuru olmadan təzədən Portuqaliyaya gətirildi. Əslində Portuqaliya kimi hər yana baş məşqçi göndərən bir ölkədir. Yəni Portuqaliyadan tapılması daha uyğun olardı məncə. Necə ki, hazırda Portuqaliyadan bir məşqçi gəldi. Jorge Jesus. Yəni. Məncə özlüyümdə artıq belə fikirləşirdim bu çempionatdan sonra ki, kim ola bilərdi onun yerinə. Mənim ağlıma gələn əslində Jorge idi. Məncə düzgün seçimdir. Amma bilmirəm 45 yaşında Ronaldo yenə oynayacaqmı çempionatda. Amma bilmək olmaz, son milli oyunumdur dedi, amma bilmək olmaz, qərarını dəyişə bilərdi. Amma Portuqaliyada olmayıb, Argentinada olan bir şey var ki, fərqi yoxdur. Messi ətrafında toplansınlar və yaxud da hansı oyunçu ətrafında toplansınlar və komanda oyunu oynayırlar və mübarizə aparırlar. Yəni Depol, Paredes, məsələn, Paredesin axırıncı Misir oyunundakı müdaxiləsi, o tək 3 nəfərin qarşısında dayanıb tək müdaxiləsi, bu onu göstərir ki, komanda olaraq ürəklərini qoyublar, oyun oynayırlar. Yəni bir məqsəd uğrunda mübarizə var. O şey mən Portuqaliyada görmədim. Taktik oyunçularda oyunun müəyyən hissələrində görürdün, amma sistemli şəkildə bu eyni şeyi orada müşahidə etmək mümkün deyildi. Yəni. Qrupda da yaxşı oynamadılar. Sanki belə Türkiyənin biraz daha inkişaf eləmiş halı kimi oldu. Hətta Türkiyəyə bənzətmək olardı oyun baxımından. Müəyyən oyunlarda Türkiyə ilə eyni oyun idi. Beyin olaraq orada deyildilər elə bil. Motivasiya tam hazır deyildilər. Yəni oyunun tərkibində sistem olaraq da hazır deyildilər. Oyunun içində müdaxilələrdə də gecişirdilər müəyyən yerlərdə. Müdaxilə elədiyi yerlər səhv olurdu. Hazır deyildilər məncə kifayət qədər. Yəni belə komanda olmamış gəlmişdilər sanki, yəni belə deyək.